Bismillah. Bürclərin 26 iyula ən şok proqnozu və günün ən şanslı və gərgin bürcləri. Qoç, yeni təşəbbüslər üçün əlverişli gündür. Tələsik qərarlardan uzaq durun. Buğa, maddi məsələlərdə sevindirici xəbər ala bilərsiniz. Ailə ilə münasibətlər istiləşəcək. Əkizlər, gözlənilməz görüş və ya zəng planlarınızı dəyişə bilər. Çevik olun. Xərçəng, işlərinizdə irəliləyiş var. Emosiyalarınızı nəzarətdə saxlamaq faydalıdır. Şir, diqqət mərkəzində olacaqsınız. Yeni imkanlar qapınızı döyə bilər. Qız, yarımçıq qalan işləri başa çatdırmaq üçün uğurlu gündür. Sağlamlığınıza da fikir verin. Tərəzi, sevgi və dostluq münasibətlərində xoş sürprizlər mümkündür. Maliyyədə ehtiyatlı olun. Əqrəb, rəqabətli mühitdə üstünlük qazana bilərsiniz. Sakit davranış sizə qazandıracaq. Oxatan, səfər və ya yeni layihə ilə bağlı sevindirici xəbər ala bilərsiniz. Oğlaq, məsuliyyət tələb edən işlər uğurla nəticələnəcək. Səbirli olun. Dolça, yaradıcılıq və yeni ideyalar ön plana çıxacaq. Gözlənilməz fürsəti qaçırmayın. Balıqlar, daxili hissləriniz sizi düzgün istiqamətə aparacaq. Köhnə problemlərin həlli görünür. Günün ən şanslı bürcləri Şir, Buğa və Oxatan. Uğur, yeni imkanlar və sevindirici xəbərlər ön plandadır. Günün ən gərgin bürcləri Əkizlər, Tərəzi və Əqrəb. Tələsik qərarlar, mübahisələr və emosional gərginliklərdən uzaq durmaq məsləhətdir.